Gəlin Square Trick'in qalan məsələlərinə baxaq. E, Hardan baxaq? Gəlin birinci M məsələsindən danışım. Bu məsələ maraqlıdır. Bir neçə ideya var bu məsələdə ona görə. E, Destiny məsələsi. 5 nəfər yazıb. E, Birinci danışmaq istədiyim həll ideyası bu məsələdə şeydir. Mo plus random. Kim Mo plus random yazıb? Hamı 5 nəfərin hamısı Mo plus random yazıb. Başqa cür yazan var Mo plus randomdan başqa cür. Adi random nəyə deyirsən bilmirəm amma e, sonra ədədlərin sayını necə tapırsan? Yox, minimumu tapacağı necə bəs qarant 60 dəfə azdır da ehtimal üçün. 100 eləyəndə də time limit verir. Yox, adi randomda deyirəm time limit verir. Hə, çünki vur log var, 100 vur log var içində, diğərində plus. Aha. Zaten o cür həll işləməməlidir, yəni. Var amma ideya var amma time limit vermə şey çoxdur, şansı çoxdur. Çünki buradakı random o bu məsələdə 0.5 idi ehtimal. Ona görə daha az yoxlamaq olardı. Burada ehtimal ən pis halda 0.2 ola bilər. 5 olanda K. 1/5'dir. Ona görə çox yoxlamaq lazımdır ki, dəqiq tapasınız. Tapma ehtimalınız çox olur. O da çox olanda binary search olan halda vur log time limit verəcək. Okey. Deməli bu məsələdə rangedə ən azı K dəfə rast gələn, yox, ən az yox, range'in K-da biri dəfə rast gələn ən balaca ədəd tapmaq lazımdır, yoxsa da -1 verir. Deməli, birinci Mo ilə olan ideyadan biraz danışım. E, Mo ilə olan ideya odur ki, normal standart Mo'ya görə sort edirik query'ləri, daha sonra counting eləyirik. Adi bildiyimiz Mo'dakı hər ədəddən neçə dənə olduğunu count eləyirik. Ədədlər də burada zaten avtomatik n-dən kiçikdir deyə kompress eləməyə də ehtiyac qalmır. Count eləyəndən sonra məsələn tutaq ki, hansısa bir query-ni əhatə eləmişik və əlimizdə countlar var hal-hazırda. İndi bu aralığın ölçüsü aralıq yerdə bitir elde başlayırsa R çıxır üstəgəl 1-dir. R çıxır üstəgəl 1 böl K-dan böyük, ciddi böyük deyir də. Ciddi böyük sayda rast gəlindən hansısa ədəd varmı? Yəni hansısa countda belə bir şey varmı? Onu tapmaq lazımdır. K da ən çox 5 ola bilər. Deməli, bu aralığın ölçüsünün ən azı 5'te birindən böyük olacaq. Yəni 5'te 1-də 0.2 kimi yazsam, 0.2-dən böyük olacaq. Dolayısıyla əgər belə bir ədəd həqiqətən də varsa, bu tipli bir ədəd, bu tipli ədədi minimum olanını deyək də ən balacası. Hansı ki ona ən azı 0.2 dəfə, bu ərəyin ən azı 0.2 hissəsində rast gəlinir. Yəni və yaxud ən azı 20% yerdə rast gəlinir. Onu tapmama ehtimalımız məsələn x dəfə yoxlayanda 1 çıxılsın 0.2 üstü x-dir, elədir. Çünki hər bir dəfə tapmamanın ehtimalı 1 çıx 0.2-dir, 2 dəfə vurula gedir. Üstü x-dir. Bu x-i elə seçmək lazımdır ki, bu ehtimal kifayət qədər kiçik qalsın. 0.8 üstü x. Məsələn, x 100 seçəndə xeyli balaca olur bu. Yəni, milyardda bir falan olacaq yəqin ki. Ona görə x 100 seçmək okeydir. Amma biraz daha balaca seçsəz, məsələn, 60 falan da risklidir. Çünki querylərə də vurulur bu. Məsələn, bir querydə səhv tapma ehtimalımız budur. Daha sonra querylərin sayına da vurulur da bu. Çünki bir querydə bu qədər ehtimalla səhv ola bilər, amma 2 dənə query var. Ona görə kifayət qədər bir querydə olan səhv ehtimalı kifayət qədər kiçik eləmək lazımdır. 100 okeydir məsələn. Və belə olanda Moyna olan həll necə işləyir? Adi modu, onun kompleksi Q kökən olacaq. Vur 100 deyil, üstə gəl 100 olur. Çünki hər querydə ekstra 100 dənə yoxlama edilir. Yəni monu tamamlayandan sonra elə bir hər add delete eləsək vur olardı. Amma hər add delete eləmirik. Yəni count'u tutarandan sonra ekstra 100 dənə yoxlama ilə yüksək ehtimalla müəyyən edirik ki, var yoxsa yox, varsa da tapırıq həmən ədədində olduğunu. Burada kompleksli belə bir şey olur. Bu ona görə okey əldir, keçəcək. Okey.
Bu həll ideyasını başa düşməyən varsa sual verə bilər bu həll ideyası ilə bağlı. Mo ilə bir dənə də həll var, hansı ki orada Q kökən vur K eləyə bilərsiniz və yaxud biraz daha yaxşı hətta Q kök altda NK təqribən belə bir şey eləyə bilərsiniz. Hansı ki bu elə Q kökənə çox yaxındır. K çünki 5-dir, kökün altına salsaq onu xeyli balaca eləyir. Bunu necə eləmək olar? Burada modan əlavə ekstra monu eləyərkən bir də square root trick də eləmək lazımdır. Yəni monun özü də square root trickdir, amma bir də blocking tipli square root trick eləmək lazımdır məsələdə. Okay, bu həll ideyası necədir? Deməli, yenə moya görə sıralayırsınız queryləri, amma bu səfər belə bir şey eləyirik. Ədədlər birdən n-ə qədər ola bilərdi, elədir. Ədədlərin valuesuna görə bloklara bölək. D ölçülü bloklara bölək. Sahib. Bu D ölçülü bloklarda nə eləyəcəyik? Moda countingi iki cür eləyəcəyik. Bir normal count eləyəcəyik ədədlərin sayını, bir də hər blok üçün count eləyəcəyik. Təbii ki, bayaqki count array'imiz var. Bir dənə də block count deyə bir şeyimiz var. Bir ədəd üçün normal value add eləyəndə countunu artıracağıq value və yaxud delete eləyəndə azaldacağıq. Bir də value-nun düşdüyü blokun countunu artırıb azaldacağıq add delete eləyəndə. Yəni value, məsələn, bu bloka düşən bir value-dırsa, bu blokun countuna əlavə eləyəcəyik onu, ya da ki, azaldacağıq. İndi add delete-ləri edib qutardıq. Tutaq ki, tapmaq istəyirik ki, K dəfə, yəni RCL üstəgəl 1 bölü K-dan böyük olan ədəd varmı? Və ən kiçik ədəd hansıdır? Ən soldakı blokdan başlayasıq. Soldakı blokdakı ədədlər ən kiçik ədədlərdir, elədir. Əgər ki, bu blokun içində ümumi countuna baxasıq, yəni blokun countuna baxasıq, blokun countu özü bu saydan kiçik bərabərdirsə, demək bu blokun içində ola bilməz zaten bu saydan böyük ədəd, elədir. Çünki blokdakı bütün ədədlərin sayı bu saydan kiçik bərabərdirsə, demək bundan böyük yox. Əgər elədirsə bu bloka atlanasıq, bu bloka baxasıq və s. Bu şəkildə baxdığımız zaman hansı bloklardakı say bundan böyükdür, R-L üstəgəl 1 bölü K-dan böyükdür. O blokları manual bir-bir gəzib countların özünə baxasıq. Belə blokların sayı da K dənədən çox olmayacaq, elədir. Çünki əgər ki, hansısa blokda R-L plus 1 bölü K-dan böyüksə, belə K dənə blokdan çox ola bilməz də K-ya vurulanda, çünki ümumi R-in ölçüsünü keçir. Range-in ölçüsünü keçir. Belə ən çox K dənə blok ola bilər. Dolayısıyla balaca olan blokları atlanasıq, böyük olan bloklarda isə o blokları prosto iterasiya eləyəcəyik bir-bir, countlarına baxasıq. Əgər hansısa countu tapsaq ki, həqiqətən də countun özü bundan böyükdür, demək həmən şey cavab olacaq. Zaten soldan sağa getdiyimizə görə elə birinci tapacağımız şey ən balaca şey olacaq. Belə olanda da bu hissənin kompleksi nə olur? Hər bloka baxmalıyıq. Əgər blok balacası atlanırıq, belə olan halda blokun ölçüsü D-dirsə, n bölü D dənə blokdan atlanmaq üçün blokların countlarına baxasıq. Yəni, hər bir bloka baxmaq. Və bir də ən çox K dənə bloku bir-bir baxmalı ola bilərik. Hər blokun da ölçüsü D olduğuna görə ən pis halda K vur D elementə baxmalı olasıyıq. Yəni, countları əldə edəndən sonra Mo'ya görə olan kompleksimiz zaten Q kökəni idi. Mo'ya görə olan blocking başqa blockingdir. Burada block size olan D-ni elə seçmək lazımdır ki, bu kompleks də yaxşı olsun. Bunun yaxşı olması üçün Q bir də buna vurulacaq da. Burada n bölü D KD-yə bərabər verəndə yaxşı olacaq. O da əslində n bölü D bərabər KD yazsaq, buradan D belə seçmək yaxşı olur deyəsən. D bərabərdir, D kvadrat bərabərdir, n bölü K olur. Və D bərabərdir, kök altda n bölü K seçmək yaxşı olur. Yəni, blokun ölçüsünü nisbətən kök altdadan kiçik seçsək daha yaxşıdır. Çünki blokların sayı çox olsa okeydir. Çünki blokların üstündən bir-bir atlarıq, amma K dənə bloka baxmalı ola bilər içində deyə. K biraz daha böyükdür deyə blok sayı daha kiçik seçmək daha yaxşı olacaq. Belə seçsək blok sayı burada kompleksdə yerinə qoysaq nə verər? Bu ilə bu eyni olacaq. Birinə qoysaq bəs. K vur kök altda n bölü K. Kök altda NK edir elədir. Kök altda NK. Yəni, kök altda NK ala bilərsiniz kompleksdə. Başa düşdük bu həll ideyasını. Okay. Başqa nə həll ideyası var? Başqa həll ideyaları square root trick ilə yox, segment tree ilə var.
Mobius segmentri üstüne 100 gəlirik vurmur. Hə, vurmalı olan case deyirsən. Necə? Kompleks olaraq necə bir kompleks deyirsən? En kötü. O keçməz. Q kökən vurlogen keçməz. Mən elə bir həll yazmışdım bu məsələyə yarışda səhv eləmirəmsə. Time limit vermişdim. E, ha? Ha. Bunu da mən yarışda yazmışdım. Mobius segmentri keçmirdi. Sonradan gördüm ki, əslində bundansa bu daha yaxşıdır da. Q kökən plus 100. Çünki burada plus 100'dür. Burada kökən loqa vurulur. Ona görə bu pis. E, ha? Ha, yox, vur 100 deyil də. Buradakı bayaqki ideyamız üstə 100 idi. Birinci çox uzun elədiyimiz ideya. Ha, vur 100 olsa pis də o da keçməyəcək. Ha, Q kökən loqen də böyük ehtimal time limit verir. Necəsə bəlkə sıxmaq olar, amma time limit verəcək böyük ehtimal. Constraintlər görə nədir? 3 vur 10-5 falandır. Və 2,5 saniyə. 3 vur 10-5 oldu, ona görə verir. 10-5 olsaydı keçərdi. Başqa həll ideyası nə var? Başqa bir dənə həll ideyası şeyə bənzəyir. Majority elementi segment 3-də update edib saxlayırdığı majority elementin namizəd ola biləcək element nədir? Sonra bir də check eləməli olurduq ki, doğrudan da o majority elementdir ya yox. O ideyanı burada tətbiq eləmək olur. Bu arada həmən algoritmin adı Boyer-Mori algoritmidir. Keçən dəfə demişdim ki, bir dənə adı var, yadımdan çıxıb Boyer-Mori algoritmi istəsiniz axtara bilərsiniz. Majority element algoritm falan da axtarsanız böyük ehtimal gələr Wikipedia'da haqqında. Bu algoritmdə necə idi? Deyirdik ki, sol nodda və sağ nodda var, segment 3-də. Bir majority olmağa namizəd olan element var, yəni candidate var. Bir də count var idi ki, yəni bu candidate üçün, daha doğrusu difference-dır əslində o. Deyim ona, daha dəqiq. Burada da candidate və difference var idi və biz iki nodu birləşdirəndə nə saxlayırdıq? Əgər ki, kandidatlər eynidirsə, difference'ları toplayıb saxlayırdıq burada. Fərqli kandidatlərdirsə, böyüyün countundan balacanın countda çıxıb böyüyü saxlayırdıq. Bunu da məntiqini izah eləmişdim nəyə əsaslanır. Əgər bir şey yarıdan çox rast gəlirsə, ona müsbət bir kimi qalan hər şey mənfi bir kimi baxanda, yekunda həmən şey kandidat kimi mütləq qalacaq. Daha detallı isbatı da var, amma ora girmək istəmirəm. Bu bir bu yani 2'de birden çox olan şey üçün belə eləyə bilirdik, amma əslində istənilən k-da birdən çox olan şey üçün də belə eləyə bilirik, amma 2'de birdən çox olan o şey üçün burada bir dənə kandidat saxlamalıyıqsa, k-da birdən çox olan üçün k-1 dənə kandidat saxlamaqla bunu eləmək olur. Yəni k bizdə ən çox 5 ola bilərdi. Hər nodun içində 4 dənə kandidat saxlamaqla bunu eləyə bilirik. Yəni elə bilin ki, belə bir ideya tətbiq edəcəksiniz. Hər nodumuzun içində majority element olmağa, zaten 4 dənə ən çox majority element ola bilər də, elədir. Yəni 4 dənə element ola bilər ki, 1/5-dən daha böyük hissəsini əhatə eləsin ərəyin. 5 dənə ola bilməz, çünki 5-i 1/5-dən böyük bir şey vuranda birdən böyük eləyəcək. Okay, həmən 4 dənə şeyi kandidatlər kimi deyək ki, saxlamışıq burada C1, C2, C3, C4 və onların countlarını da saxlamışıq. Count və ya difference'lar kimi deyək, count deyək də. Count 1, count 2, count 3, count 4. Və sonra iki nodu birləşdirəndə məntiqimiz yenə bayaqkına oxşar olacaq. Düzdür, burada biraz konstant faktor böyük ola bilər. Elə ki, yenə dörtlük almalısınız. Bunun üçün nə edəcəksiniz? Ən çox rast gəlinən elementi tapmaq lazımdır. Ən çox rast gəlinən, burada ən çox rast gəlinəndən burada ən çox rast gəlinəni birləşdirəcəksiniz. Sonra bu birləşdirmə hissəsini detallı düşünməmişəm, amma görün burada birinci ilə ikinciyə və digərlərinə baxmağa ehtiyac olurmu? Əslində belə baxsaq daha rahat olar. Ki, ərəyin üstündə majority, yəni 1/k-dan böyük olanı tapmaq istəyiriksə, buradan ərəyi götürüm, görün var mı? Yaxşısı, çox da yaxşısı yoxdur əslində. 1, 2, 1, 3, 2. Orada 1-dən 2 dənə var. 2-dən də 2 dənə var. Okay. Bu ərrəydən bəlkə baxa bilərik. 1, 2, 1, 3, 2. Deyək ki, k bizdə 3 olsun və bu ərrəydə tutaq ki, baxırıq. K 3-dürsə, yəni 1/3-dən bu ərrəyin çox sayda rast gəlinən element. Burada 1 ilə 2 bunu ödəyir əslində. Görək bu algoritm o necə tapar.
Burada əslində ilk başda ilk iki elementi kimi götürürəm. Yəni ilk qaçıq bir elementi candidate kimi götürürəm array üzərində baxanda məsələyə. Və countları da 1-dir. Yəni bundan da bir dənə var, bundan da bir dənə var. Növbəti gələn bir elementə baxıram. Əgər növbəti gələn element bu candidatelərdən biridirsə, prosto həmən candidate'in countunu artırıram. Candidate'lərdən biri deyilsə, ən balaca candidate'imin countunu azaldıram. Yəni burada qrafda sayıları qeyd eləsəm, 1-in və 2-nin sayıları nədir məndə? Hələ ki candidate bunlar ola bilər. 1 və 2-dir, 1 və 1-dir. Daha sonra yenə 1 gəlir. Bu da candidate olan ədədlərdən biri olduğu üçün həmən ədədin countunu bir vahid artırıram, 2 eləyirəm. Sonra növbəti ədəd 3-dür. Bu candidate deyil bu ədəd, elədir. Candidate deyilsə, candidate olan ədədlərdən ən balacanın yerinə gəlmə ehtimalı var da bunun. Bu həmən Boyer-More alqoritmi bu arada səs vermə ilə bağlı bir alqoritmdir. Yəni hansısa bir şeydə seçim eləyərkən, səs vermələr olarkən kimlərin seçildiyini müəyyən edən bir alqoritmdir. Yəni burada elə bir ki, səs vermə kimi düşünsəz bunu. 1-ə bir dənə adam səs verir. Hal-hazırda 1-in bir dənə səsi var. 2-yə bir dənə adam səs verib, onun bir dənə səsi var. İndi təzədən 1-ə bir adam səs verir. 1-in səsi bir dənə artdı 2. İndi 3-ə bir dənə adam səs verdiyi zaman hal-hazırda ikinci yerə çıxmağa namizəd olan 2 dənə adam var da əslində. Yəni 2-nin də səsi eynidir, 3-ün də səsi eynidir. Belə olan halda elə bir ki, onları kandidatdə istənilən birini saxlaya bilərsiniz və ya heç nə saxlamaya bilərsiniz ikinci yer üçün. Amma birinci yer üçün kandidat hal-hazırda 1 nömrəli adamdır, çünki onun 2 səsi var. Okey, bunu bir dənə azaldırıq. Bunun səsi sıfıra düşdüysə buradan silə bilərsiniz bunu və yaxud hər hansı bir şey saxlaya bilərsiniz. Burada 2 ya da 3-ü saxlaya bilərsiniz, amma 0 countla. Gələn səfər yenə nə gəldi? 2 gəldi. Burada 3 də saxlamış ola bilərdik, fərqi yoxdur 0 countla. 2 gəldi deyə majority elementdə saxladığımız ən balacadan nədir? Fərqlidir və ən balacanın sayı mənfiyə düşür deyə bunun sayını müsbətlə elə bir ki, əlavə eləmiş olacaqdıq. Amma 2-nin özüdür deyə bu halda nə olacaq? Elə 2-nin sayını bir dənə artırasıq. Yəni istənilən halda bura 2-1 gələcək yekunda. Və burada yekunda qalacaq ədədlər həmişə 1/k-dan sayı burada böyük ola biləcək ədəd olan namizədlərdir. Başqa bir ədəd burada qala bilməz. Daha doğrusu başqa bir ədəd burada qala bilər. Amma əgər ki, hər hansı bir ədəd 1/k-dan böyükdürsə, 1/k-dan böyükdürsə, o ədəd mütləq burada qalacaq, yəni qalmaya bilməz. Yəni isbatı bayaqki 2-də 1 olan case'in daha general isbatıdır burada. Amma girməyəcəm onun detallarına. Məntiqini kim tutur bunun? Okey, bu eyni şeyi burada tətbiq eləməlisiniz. Dolayısıyla segment tree-də bunu tətbiq eləyəndə birləşdirmək üçün nə edə bilərik? 4 dənə şey varsa, burada 4 element, burada 4 element var ən çox halda ya da k element, qaçıq bir element, qaçıq bir element var. Birinci iki birləşdirmələr eləyib ən çox rast gəlinəni tapmalıyıq. Ən çox rast gəlinən bizim burada birincimiz olacaq. Sonra ikinci ən çox rast gəlinən nədir? Onu tapacağıq. Üçüncü ən çox rast gəlinən nədir? Onu tapacağıq. Məsələn, sayılar belə bir şey olsa, 4 dənə case'i biraz narahatdır analiz eləmək. Məsələn, 2 dənə case'ində 3 ədədi var. Bundan burada 3 dənə var deyək, ya da 4 dənə var. Hal-hazırda count'u 4'dür. Bir dənə 2 ədədi var. Bunun count'u 3'dür. Bu yanda da tutaq ki 2 ədədi var. Count'u 3'dür. Bir də 1 ədədi var. Onun da count'u tutaq ki o da 3 ola bilər. İndi bu ikisini birləşdirəndə kandidatlər nə olacaq? Parent nodda 2-dən ümumi 6 dənə olur toplasaq. Ən çox 2 olur elədir. 3-dən 4 dənə olur, 1-dən 3 dənə olur. Yəni bunu belə sıralasaq, ən yuxarıda duran ikisi nədirsə, onu saxlayacaq parent nodda. Bir dəqiqə, belə eləyək. Yox. Bir də olmayanı, bir də olmayanı ən balacadan çıxmalıyıq deyəsən, hə. Elə bir ki, ən çox rast gəlinən 2-dir, 6 dənə. Sonra ən çox rast gəlinən 3-dür, 4 dənə. Bu kandidatlərin içində namizəd olaraq seçilməyən də kimdir? 1-dir, 3 dənə. Onu da ən balacadan çıxasıyıq. Buradakı məntiqimizə görə də. Burada bir adam seçilməyən adam olanda onun səsi çıxılır yəni. Yəni sanki bu adamın 3 səsi var, amma 3-ün 4 səsi var. Onda biz burada 3-ü 1 kimi saxlayırıq, yəni bir dənə üstündür növbəti adamdan.
Yəni əgər ki daha aşağı düşsən növbəti bir adam kandidat ola bilər. Bu mənada. Okey, belə. Burada da kompleksimiz yenə şey olacaq. K dənə şeyi birləşdirməyi ağıllı eləsək, o K-ya eləmək olar əslində. Ee, K-ya eləyə bilərikmi? Yəni, o K-ya yəni ki, eləyə bilərik, amma pis eləsəz o K kvadrat da ola bilər. Bu, yəni K-nın K-ya. Ya da K-log K ola bilər. Hansı ki, K çox kiçikdir. Sort eləsəz. Amma sortingi ədədlər balacadır deyə counting kimi eləsəz o K ola bilər. Dolayısıyla adi segment tree-nin kompleksi Q log n, n log n, yox n log n, Q log n. Qurma hissəsi daha sadədir, NK-dır. Vur K olacaq kompleksdir. Ya da K-nı qabağa yazım ki, loqa qarışmasın. Bu kompleksini əldə edirsiniz. Bu kompleksli Q log n bayaqlardan daha yaxşıdır əslində. Amma praktikada bilmirəm, bəlkə bayaqkılar daha yaxşı işləyə bilər. Çünki burada biraz konstant faktorumuz pis ola bilər bu həldə. Aha. Necə? Siz array üzərində deyə bilərsən example-ı, yoxsa belə array üzərində daha rahat analiz eləmək. Çünki yəni bu məntiq array üzərində işləyən məntiqi indi bura tətbiq eləmişik. Array üzərindəki məntiq, yəni bizim kandidat olaraq tapdıqlarımız qaranti deyil ki, şey olacaq. 1 böl k-dan böyük olacaq. Amma tapdıqlarımız kandidat olaraq əgər olsa 1 böl k-dan böyük olanlar ancaq onlar ola bilər. Başqa kimsə ola bilməz. Yəni dediyimiz budur əslində. Yine buradan açtım. Burada birden 3 tane var ha. 3'ten 4 tane var. Sonra ne geldi? Yani bir parent nodda bu iki şeyi birləşdirəndə bunların parent nodunda şey saxlayacağım. Bu iki nodu birləşdirəndə en çok kimiydi? 2, 6, 3, 4 dənəydi amma birin count'u çıxdım. 3, 1 saxlayacağım. Hə. Parent'da bu qalacaq. Sonra bir dənə də bu left olsun, bir dənə right'da nəsə olsun birləşsinlər deyirsən. Birləşsinlər də. Right'da burada nə yaranıb? Onu da avtomatik seçək. Hı. Burada nədir? 2, 4 və 4-dən də 2 dənə var. Okey, məntiqimiz belə olacaq. Yəni birləşdirəndə 2 10-a qalxır. 3 1-dədir, 4 2-dədir. 4-ü bir dənə saxlayacağam mən. Yəni belə birləşdirəcəm. 2-dən 10 dənə oldu. O ən böyük kandidatdir. Digər kandidat burada hansı daha çoxdur? 4-dən 2 dənədir. Bu kandidati ondan çıxıb saxlayacağım. 4-dən 1 dənə deyib yazım qalsın. Yəni bu əslində o deməkdir ki, daha hal-hazırki situasiyada 3 kandidat ola bilməz. 3 kandidat ola bilməz çünki burada saxlanılmayıb. Gələcəkdə yenə ola bilər, amma yəni hal-hazırda bitişi budursa, segment 3-nin ən üstdəki nod, onda demək 3 kandidat ola bilməz. Olsa 2 ilə 4 kandidat ola bilər. Toplamda burada 3 daha çox idi bəlkə də. Yəni 3 neçə dənə idi? 4 dənə idi, amma ümumi deyirik ki, 4 daxil 2 dənə idi. Amma ümumi 3-də 1-dən çox olmayacaq da 4 yenə də. Yəni burada toplamda nəyimiz var?
Əgər ki, ən aşağı level deyək ki, elə bunlar olsa, bundan aşağıda nəsə çıxılmayıb da, onda 4 dənə element, 3 dənə element, 7 dənə element, bu da 6 dənə element, 13 dənə element, bu da 6 dənə element, 19 dənə element var. 19-un 3-də birindən, yəni ki, böyükdür, bərabərlik 7 verməlidir də. 6-dan böyük eləyir, hə. Olan bir dənə element var, o da 10-dur. Burada 4-ün prosto countuna təkrar baxsaq, candidate əslində olmadığını tapacağıq. Yəni burada 3 ona görə saxlanmayıb ki, 3 demək ki, candidate deyil. Saxlanmayanlar onsuz candidate ola bilməz. Burada yəni dediyim kimi saxlanan ikinci element və ya birinci element hər hansı birinin countu əslində saxlanmayan birinin countundan az ola bilər. Amma o halda candidate deyil əslində özü də. Amma candidate olmalı olan biri mütləq burada saxlanacaq. Bunun iki üçün əslində istəsəz isbatını göstərə bilərəm tam detallı. Prosto daha böyük ədədlər üçün biraz daha narahat isbat. İki üçün isbatını belə analiz edə bilərsiniz. Məsələn, yəni segment dilinin üzərində olan isbatını ki, niyə doğru işləyir? Tutaq ki, fərz edək ki, 2 dənə nod var. 2 dənə K2 üçün olan case'də bir dənə candidate'imiz var da, yəni candidate, candidate, candidate left, candidate right və countları var. Count left, count right. Və bizim bu məntiq niyə doğru işləyir? Bu ikisi bərabər olanda toplayırıq, fərqli olanda böyüyü saxlayırıq. Böyüyü saxlama alqoritmi niyə işləyir? Bərabər olanda toplayırıq, bu aydın məsələdir. Yəni zaten ikisi də bərabərdirsə, bu ikisinin countu toplanır, daha böyük bir count yaranır. Amma fərqli olanda candidate left ilə candidate right niyə bunu fərqə görə birləşdirib saxlamaq düzgün tapacaq candidate'i? Fərz eləyək ki, əslində buranı bütöv çəksəm parent kimi. Deyək ki, bu bizim burada left'dir, burada right'dir. Bu yarıdan bölünüb, bu noddur ümumi. Candidate left ilə candidate right fərqli çıxanda, sol yarıda və sağ yarıda və müəyyənlik üçün deyək ki, count left, count right-dan böyük olsun. Digər halda tərsinə eyni şeylər gedəcəkdir. Və fərqlidirlər bir-birindən. Əgər doğrudan da candidate left, yəni sol tərəfdə olan şey, zaten sol tərəfdəkinin sayı sağ tərəfdəkindən çoxdursa, cavab olsa sol tərəfdəki olar. Sol tərəfdəkinin sayı əgər ki, həqiqətən də buranın yarısından çox idisə, onda onu dəqiq detekt eləyəcəyimizi necə tapa bilərik? Gəlin baxaq. Məsələn, burada daha doğrusu belə bir şeydir. Hər hansı bir x elementi var, hansı ki bu majority elementdir. Yəni 1/2-dən array'in 2də birindən çoxu bu x elementidir. Onda bu yerə kimi deyək ki, doğru hesablamışıq. Sol və sağ çayalda kimi doğru hesablamışıq. Elə ki, isbatımızı rekursiv edirik də. Ən base stepdə onsuz doğru hesablamış olasınız. Hal-hazırda count left, count right-dan böyükdürsə, onda nə var? Bunun içində olan x elementlərinin sayı, yəni bu burada doğru tapılıb. Candidate left x-ə bərabərdir. Candidate right-da x-dən fərqlidir. Başqa bir element tapılıb deyək. Onda buradakı elementlərin sayı count left dənədir. Count left dənədir. Burada ya bir dəqiqə. Ümumi elementlərin sayı bu array'in ölçüsünə n desək, ümumi bu nodun ölçüsünə n desək, x-in sayı n bölü 2-dən böyükdür, elədir. X-in sol yarıda rast gəldiyi saya nə deyim? Count L deyil də, yəni count L əslində orada saxladığım difference-ların nəticəsində qalan şeydir. Count L-dən daha böyük ola bilər buradakı x-in sayı. X-in real sayı burada olsun k dənə. Onda buradakı x-in sayı nə qədər olacaq ən azı? Demeyim qarışmasın. M dənə olsun. Buradakı sayı x-in olacaq ən azı n bölü 2 çıx m dənə elədir. Çünki toplamda bu array'də n bölü 2-dən çox rast gəldiyinə görə burada m dənə varsa burada n bölü 2 çıx m-dən daha çox sayda var. Və burada majority element olaraq hal-hazırda x tapılıb, burada da x tapılmayıb. Onda
nə baş verəcək? Buradakı count L nəyə bərabər olacaq? Ha, bu arada burada majority element olarak bu element tapılıbsa, burada da tapılmayıbsa, burada majority element olarak x tapılmayıb, burada da x tapılıb. Burada x tapılmayıbsa demek buradaki say əslində buranın yarısından böyük değil. Çünkü yarısından böyük olsa bizim iddiamıza göre tapılmalıdır da. Yani aşağı steplerde her şeyin doğru işlediğini fərz edirik. Çünkü bir elementli şey için doğru işləyir, elədir. Bir elementlidən birləşdirə gəlirik də. E, Burada x tapılmayıbsa kandidat kimi demek buradaki say kiçikdir yarıdan. Buradaki sayda yarıdan böyükdür. Ee, Segment 3'de de bu notlar yarı yarı bölündüğüne göre n bölü 2 n bölü 2. Ya da hatta n bölü 2 n bölü 2 bakmaya da bilirsiniz. Diye ki burada say k dənədir, burada say n çıx k dənədir. K'nın n çıx k'ya bölünmüş olsun. İstənilən yəni əslində iki dənə belə segmenti birləşdirəndə yenə majority elementi bu şəkildə tapa bilərsiniz. Okey. İndi burada rast gəlinən say, yəni n, biz deyə bilərik ki, k bölü 2-dən böyükdür, elədir. Çünki majority element olarak burada tapılıb, ona görə bu ərəyin yarısından çoxu o olmalıdır. Ee, Buradaki say isə, buradakı say nə qədərdir bizdə? N çıx k. Bizi çox çaşdırmasın deyə belə eləyək. Burada rast gəldiyi saya M1 deyirəm, burada rast gəldiyi saya M2 deyirəm. M1 k bölü 2-dən böyükdür. M2 isə kiçikdir. Nədən? N çıx k bölü 2'den. Çünkü kiçik bərabərdir. Çünkü burada eğer ki x'in sayı n çıx k bölü 2'den böyük olsa burada da majority element kimi tapılardı. O halda trivial halda o halda ikisini birleşir yine de majority olur. Okey, indi belə olan halda nə baş verəcək? E, count L'in qiyməti nə qədər ola bilər? Ən az nə qədər ola bilər? Yəni ən az dediyim yəni count L böyük bərabərdir. Burada majority olan elementlər hamısı müsbət 1 kimi götürülüb. Qalan hər şeydə deyək ki, mənfi 1 kimi götürülsün. Onda counter'in qiyməti bu ikisinin fərqi olacaq da. Yəni k-ya bərabər, x-ə bərabər olanlarla x-ə bərabər olmayanların fərqi. X-ə bərabər olanlar e, n1 dənədir. X-ə bərabər olmayanlar nə qədərdir? K çıxılsın n1 dənədir, elədir. Yəni x-ə bərabər olanlar dedik ki, burada n1 dənə var, onda geri qalanlar k çıx n1 dənə x-ə bərabər olmayan elementlərdir. O x-ə bərabər olanları müsbət 1 kimi, qalan elementləri mənfi 1 kimi götürsəm, buradakı value-da saxlanılmalı qiymət, count-da saxlanılmalı olan qiymət bu fərqdir də, elədir. Ən azı bu saxlanılmalıdır. Və yaxud dəqiqliyə bu saxlanılmalıdır. Okey, hal-hazırda count L-də bu saxlanılıb. Count R-də nə saxlanılıb? Count R-də saxlanılan şey, count R-də saxlanılan şey. Counter'da saxlanılan şey nədir? Majority element x değil diye x'ten başka bir şeydir majority element. O zaman x'ler mənfi 1 kimi hesablı nəzərə alınmalıdır bu hissədə, elədir. Çünki x majority element deyil, o ən azı mənfi 1 kimi hesablanmalıdır. Count R'in də ala biləcəyi ən böyük qiyməti tapmağa çalışaq. Nəyə görə? İndi hal-hazırda göstərməyə çalışdığımız budur ki, əgər ki x həqiqətən də majority element idisə və bir tərəfdə o majority kimi tapılıb, digər tərəfdə tapılmayıbsa, parentdə yenə majority kimi o qalacaq. Bunu göstərməyimiz üçün nəyi göstərməliyik əslində? Count L'in count R'dən böyük bərabər olduğunu ya da ciddi böyük olduğunu göstərməliyik. Çünki ciddi böyük olduğu halda əminik ki, həmişə bu tərəf saxlanılacaq parentdə. Onda ciddi böyük olduğunu göstərmək üçün count L'in qiymətini tapdıq. X majority kimi götürülür, qalan elementlər majority deyil kimi götürülür. Bu şərtin ödənməməsi üçün counteri maksimum böyük eləməyə çalışmalıyıq. Counterdə maksimum nə qədər ola bilər? X-ə bərabər olan elementlər majority olmasın. Diğer qalan bütün elementlər deyək majority'dir. Onda ən böyük halı alarıq da. Diğer qalan bütün elementlər nə qədərdir burada bizdə?
En sıx K dənə element var idi toplamda. Və onun M2 dənəsi X-dir. En sıx kaçıq M2 dənəsi isə başqa ədədlərdir. O ədədlər hamısı bir dənə ədədə bərabər olsa, o ədəd majority elementdir deyək və onda bu qədər şey toplanacaq, bu qədər şey çıxılacaq. Counter də ən çox buna bərabər olacaq. İndi biz L-in counterdən böyük olduğunu göstərməliyik. Bunu bir dənə sadələşdirsək, bu nə eləyir? 2 vur M1 eləyir. 2 vur M1 çıx K. Bu tərəf nə eləyir? N çıx K çıx 2 dənə M2. Elədir? Okey, indi tərsini fərz edək. Deyək ki, kiçik bərabərdir bundan. Contradiction alacağıq. Görək necə alırıq. K-nı bu tərəfə keçirdək və M2-ni də bu tərəfə keçirdək. K-lar əslində gedir burada. Elədir. K mənfi K, mənfi K getdi. M2-ni bu tərəfə keçirsək, 2 vur M1, üstə gəl 2 vur M2. Kiçik bərabərdir N alırıq. Əksini fərz eləyəndə. Və burada da M1 plus M2 kiçik bərabərdir N bölü 2 alırıq. Hansı ki, M1 plus M2 ümumi arraydə X-lərin sayıdır. Və biz fərz eləmişik ki, X majority elementdir ümumi arraydə və onun sayı M bölü 2-dən çox olmalıdır. Amma burada çıxır ki, M1 plus M2 kiçik bərabərdir M bölü 2. Demək, məcbur bu əslində belə yox, bu işarə belə olmalıdır. Və bu tərəf həmişə böyük olacaq, əgər X həqiqətən də majority elementdirsə. Ona görə də counter böyük olacaq deyə counterdən burada da həmişə X saxlanacaq. Və bu rekursiv olaraq yuxarıya doğru eyni şəkildə qaydada gedəcək. Daha böyük sayılar üçün də oxşardır ispat, amma biraz daha uzundur. Kim başa düşdü isbatı? Okey. Bu məsələnin bir dənə də başqa cür həlli var, amma o həll haqqında detallı bilmirəm. Tutorialda yazılan həllidir bu məsələnin. Codeforce-dan girib tutorialda oxuya bilərsiniz, official tutorialını. Orada isə query-lərə nəsə divide and conquer nəsə belə bir şey tətbiq ediblər, səhv eləmirəmsə, onun da kompleksi segment tree ilə olan həllin kompleksinin eyni olmalıdır. QK log n. Belə bir şey olmalıydı. Destiny. Use classic divide and conquer approach to answer each query. Hə. Bunun haqqında da bu tutorialdakı həlli də oxuya bilərsiniz. Bu da maraqlıdır. İndi gəlin başqa hansı məsələyə baxaq. Əmə baxdıq. Yaxşı, arxadan gedək. L məsələsi nə idi? Həlli var, amma mən bunu ona görə salmışam ki, square root trick-lə həll edəsiniz. Oynan olan həllini deyəcəm. Okey, L məsələsində nə deyir? L məsələsi də deyir ki, bizə bir dənə array verilib, n ölçülü və bir də k ədədi verilib. Bir də querylər verilir. Hər querydə həmən range-də, LR range-ində elə IJ cütlərinin sayını tapmalıyıq ki, AI-dan AJ-yə qədər ədədləri, yəni sub-array, elə o sub-array-in içindəki, LR sub-array-in içindəki neçə dənə sub-array var ki, o sub-array-in XOR-u K-ya bərabərdir. Bunu tapmalıyıq. Bu məsələdə əslində prefix XOR kimi baxanda sadə olur. Sub-array-in içindəki XOR-lar yəni I-dən hər hansı AJ-yə qədər XOR-a əslində biz əgər P array-ində bizdə P-yi göstərsə, A1-dən A2-yə qədər ədədlərin XOR-unu göstərsə, yəni prefix XOR olsa, o zaman əslində A2-dən AJ-yə qədər ədədlərin XOR-u nə olur? PJ XOR P-yi minus 1 olur, elədir? Bu XOR-un propertisinə görə bunu çıxartmaq olur da. Elədir ki, PJ bir dəfə 1-dən A1-dən AJ-yə qədər olan ədədlərin XOR-udur. Bunları təzədən biz A1-dən A-yı çıx 1-ə qədər ədədlərlə XOR-lasaq,
Ədədin özü ilə XOR-lananda gedir elədi. Ona görə A-yı çıx 1-ə qədər olan XOR-lar hamısı bir-birini cancel eləyəcək. Ona görə A-dan A-ya qədər olan hissənin XOR qalacaq. Bu cür yanaşanda məsələ ki, array-in üzərində yox, prefiks XOR-un üzərində, prefiks XOR array-in üzərində həll eləsəz, onda məsələ buna gəlir ki, hər LR aralığında, bu arada LR aralığını L-1 R aralığı eləyəsik. Çünki prefix XOR kimi baxanda i-dən j-yə qədər olan hissənin XOR-u bizdə j-ninci ilə i-1-cinin XOR-una dəyişir. Yəni bir dənə əvvəlkinin. Ona görə LR range-ində query-lərə cavab vermən yerinə L-1 R range-ində query-yə cavab verəsik təzə məsələdə, yəni prefix üzərində. Və indi biz burada elə ij-ləri tapmalıyıq ki, if kiçikdir, burada artıq icd kiçikdir j-dən, x kiçikdir j-dən və nədir? PJ XOR P-yi çıx 1 və ya P-yi deyək də bunu artıq. Buradakı P-yi çıx 1-dir. Burada bu məsələdə, bu yanaşmada artıq P-yi. Nəyə bərabərdir? K-ya bərabərdir. Bu da sadə moya gəlir artıq. Query-ləri moya görə sort eləsəz və ədədləri count eləsəz, ədədlər ən çox 1 milyona kimi ola bilər. Amma burada diqqətli olmaq lazımdır. Count array-ində nə etməliyik? Biz məsələn deyək ki, hal-hazırda müəyyən ədədlər var bizim çoxluğumuzda. Müəyyən ədədlər var. Və biz çoxluğa bir dənə təzə x ədədi artırırıqsa, bu təzə artıracağımız ədədin əvvəl olan neçə dənə ədədlə XOR-unun K verdiyini tapıb cavabın üzərinə onu əlavə eləməliyik, elədir. Hər dəfə təzə gələn ədəd müəyyən ədədlərlə XOR-u K əmələ gətirə bilər. Cavabımız o qədər artacaq. Neçə dənə ədədlə XOR-u K əmələ gətirdiyində şeylə tapa bilərik. Əslində K ilə X-i XOR-lasaq, bu ədədlə X XOR-lananda K verir də X-in propertisinə görə. Dolayısıyla bunun countu lazımdır bizə hal-hazırda ədədlərin içində. Bu countu da saxlamış olsaq, cavabı bu ilə update eləyə bilərik. Delete eləyəndə də oxşar şəkildə eləyəcəksiniz. Prosta burada birinci əd eləyəndə bunu cavabın üzərinə gəlib, yəni count K XOR X-i cavabın üzərinə gəlib, sonra X-in countunu artıra bilərsiniz. Digərində isə birinci X-in countunu azaldıb, sonra bu XOR-u cavabdan çıxmalısınız. Çünki X-in özünü özü ilə saya bilər, K 0 olan halda. Onu artıq saymasın deyə. Bir də diqqət eləməli olduğunuz bir dənə də şey var. Count array-nin ölçüsünü yaxşı olar ki 2/20 götürəsiniz. 1 milyondan biraz böyük ədəd edir bu. Çünki 1 milyon düz götürsəz ya da 1 milyondan biraz 3-5 böyük götürsəz, mən elə bir də həll atdım. Runtime error verir. Səbəb də odur ki, burada ədədlər 1 milyona kimi olsa da hansısa x XOR-lananda 1 milyondan böyük ədəd yarana bilər. Amma buradakı ən böyük bit 219-dur deyə 220-dən böyük ədəd yarana bilməz. Dolayısıyla 220 götürsəz count array-nin ölçüsünü okey. Bu da standart mı olduğuna göre kompleksi adi Q köken olacak. Veya M köken. M'di şey. Belə. Nəsə sual var mı məsələyə aid? Yoxsa bunu keçək. J'yə baxmışıq mı? K'ya axırda baxarıq. Okey, gəlin J'yə baxaq, sonra qaydarıq K'ya. J məsələsində nə deyir? Elay, sən nə ilə eləmişsən J'ni? Segmentri yoxsa square root? Mo kimi? Mo? Mo-suz. Okey, onda üçüncü bir əldə var. Mən iki dənə əl yazmışdım. Bir segmentri ilə, bir də mo ilə. Bloklarla düşünməmişdim, amma ola bilər bloklarla da həll var. Okey. Bu məsələdə nə deyir? Deyir ki, bizə bir dənə string verilib. Stringdə daha sonra query'lər gəlir və hər query'də bir dənə LR range-idir və biz LR range-ində neçə dənə SMS olan sub-sequence tapa bilərik deyir. Subsequence odur ki, mütləq deyil ardıcıl götürəsiniz, amma sıranı gözləməlisiniz. Məsələn, burada 1-6-nı query eləyəndə 1-dən 6-ya qədər olan hissəsi budur stringin, yəni bu hissəsində neçə SMS düzəltmək olar. Baxın, birinci S-i götürüb, sonra bu M-nı götürüb, sonuncu S-nı götürsən bir dənə SMS düzəlir.
Sonra bir dənə bu S-i, bu M-nı və bu S-nı götürsəm ikinci SMS düzəlir. 2 dənə SMS. Başqa düzəltmək olmur. Ona görə cavab 2-dir. Okey, bu şəkildə querylər gəlir. Burada da deyir ki, hərflər ancaq kiçik hərflərdən ibarətdir. Düzdür, əslində S və M-dən fərqli hərflər varmı inputda bilmirəm. Olmağı elə də bir şey dəyişmir. Var. Hə, amma yəni ondan da yenə də diqqətli olmaq lazım implementation'da. Amma əsas təsir edən cavabı S və M-lərdir. Bu məsələni necə həll edə bilərsiniz? Əslində mən bu məsələni görən kimi birinci ağlıma segment 3 həlli gəlirdi. Yəni mənim üçün daha intuitiv olan həll odur. Ona görə birinci onu deyəcəm. E, Mo ilə olan həlli də elə əslində eyni ideyadır. Prosto Mo ilə tətbiq edə bilirsiniz. Bu tip bir məsələdə segment 3-i necə edə bilərsiniz? Biz SMS olan subsequence'lərin sayını tapmaq istəyiriksə, əslində nə edə bilərik? Yenə şey kimi düşünməyə çalışın. Segment 3-də bu tipli məsələləri həll edəndə adətən iki left və right child üçün hansı informasiyaları hesablamışamsa, mənə lazım olan informasiyaları, onları necə birləşdirə bilərəm parent almaq üçün. Yəni deyək ki, left tərəf üçün SMS-in sayını bilirəm, right tərəf üçün SMS-in sayını bilirəm. Yəni burada yaranan SMS subsequence'lərin sayını bilirəm, bunu bilirəm. Parent tapa bilərəmmi bu ikisindən? Yox. Niyə? Çünki bu ikisinin cəmi okey var ən azı, amma daha başqa SMS-lər də ola bilər. Yəni ola bilər ki, buradan S götürüm, hansısa M götürüm, buradan bir dənə S götürüm, bu da SMS əmələ gətirsin. Onda ağla nə gəlir? Demək, əslində nələr saxlasaq okey ola bilər. Burayla bura necə birləşib SMS əmələ gətirə bilər? Ya elə full buradan SMS ola bilər, buradan heç nə. Ya buradan SM ola bilər, buradan S ola bilər. Ya buradan S ola bilər, buradan MS ola bilər. Ya da buradan heç nə, buradan SMS ola bilər. Elədir. Onda bunları handle eləmək üçün əslində görə bilərsiniz ki, 5 dənə şey saxlasaq segment 3-nin nodunda bunu eləmək olur. Həmən 5 dənə şeyimiz nədir? Bir S-dir. S saxlamalıyıq. Daha sonra 5 dənə mi ya da 4 dənə biləm. SM saxlamalıyıq. S, SM, MS saxlamalıyıq. Bir də SMS saxlamalıyıq. Görüm M saxlamağa ehtiyac olurdu mu? Bir də M saxlamalıyıq. Çünki SM-i hesablamaq üçün lazım olacaq. M saxlamalıyıq. Bu 5 dənə şeyi saxlasaq nodda. İndi əsas məsələ görək, bu 5 şeyi saxlayanda left və right child'ın bu 5 dənə informasiyasından parent'ın bu 5 informasiyasını çıxarda biliriksə, okey, demək segment 3-ni həll edə bilərik. İndi nə edəcəyik? Deyək ki, parent'ın S-ini hesablamaq istəyiriksə, P.S deyək ona. Bu sadədir də, aydın məsələdir ki, left-in S-i ilə right-in S-inin cəminə bərabər olacaq. M də oxşar şəkildə M oxşardır. SM-i necə hesablaya bilərik? Parent'ın SM-i, parent əmələ gələn SM sekvenslərin sayı, left-də əmələ gələn SM-lər, üstə right-də əmələ gələn SM-lər, bir də üstə gəlinsin, left-də olan S-lərlə right-də olan M-lərin hasili elədir. Hər S-lə hər M-i orada match eləyə bilərik bir-biri ilə. Left-də olan S-lər vurulsun right-də olan M-lər. Başqa necəsə əmələ gəlmir. Ya burada bütöv olmalıdır, ya burada bütöv olmalıdır, ya da S-lər burada, M-lər burada. MS-lər də oxşar şəkildə yazmıram. Prosto buradakı M, buradakı S olacaq. SMS-lər necə olacaq? SMS-lər də ya left-in SMS-i, right-in SMS-i, ya left-in S-i vurulsun right-in MS-i, sonra və s. bir neçə şey toplayacaqsınız, yəni ki, məntiqi tutdunuz. Left-in SM-i üstə gəlsin, vurulsun right-ın S-i. Belə bir şey olacaq. Bu şəkildə hesablaya bilirsiniz və qalanı adi segment 3 yazmaqdır. Nodu merge eləmək bu şəkildədir. 2 nodu. Belə yazında kompleks diviz olur. N, Q log N, qalan da əslində konstantdır. Q log N deyə bilərik. Burada prosto konstantda 5'li bir şey var. Okey, Mo ilə həll eləsək necə olardı bu həll?
Moyla yenə oxşar ideyadır. Sadəcə bunu tapa bilməliyik. Bizim bir dənə stringimiz var. Bunun sağına bir element artıranda və ya soluna bir element artıranda ya da çıxanda e, sayılar necə dəyişir? Yenə də əslində bu sayıları saxlamağa ehtiyacımız olacaq oxşar şəkildə SM 5 dənə sayı. SM, MS və SMS. E, Bu halları analiz eləməlisən. Məsələn, bir dənə sağa əd eləyəndə simvol. Bu zaten S və M-dən fərqli bir şeydirsə heç bir şey dəyişmir. Sayılar olduğu kimi qalır. S isə nə baş verir? S isə S-lərin sayı bir vahid artır. MS-lərin sayı nə qədər artır? M qədər artır. Yəni əvvəl rast gələn M-lər nə qədər idisə, onların hamısının ardına bir dənə S qoyanda MS artıq yaranır. O qədər onda MS-lərin sayı artacaq. Bir də SMS-lərin sayı artır. SMS-lərin sayı nə qədər artır? Bu da SM qədər artır. Yəni əvvəl əmələ gəlmiş bütün SM-lərin ardına bir dənə S qoy, bu S-i qoysam, o qədər SMS yaranır təzə. Bu S olan halda dəyişmələr bu şəkildədir. Sağda. M olan halda dəyişmələr, hə? Azalanda da indi bunları çıxırsınız prosto. Hə, sağdan azalanda belədir. Solda biraz fərqlidir. M üçündə oxşardır. M-də nə dəyişir? M-də M-in sayı bir vahid artacaq və bir də SM-in sayı. Başqa heç nə dəyişməyəcək. SM-in sayı da S vahid artacaq. Sağdan S və ya M artıranda. Çıxanda da bunlar çıx olacaq eyni şəkildə. Soldan da oxşardır analiz. Prosto biraz fərq olacaq. Buradan S artıranda baxmalısınız ki, nə dəyişir. S eyni cür dəyişəcək. Bu səfər SM dəyişəcək burada elədir. Çünki S önə gəlib. SM-in sayı M qədər artacaq. Bir də burası stand SMS-in sayı bu səfər MS qədər artacaq. Və digəri də M olarsa M-in sayı bir vahid artar. Və bir də MS-in sayı S vahid artar. Burada MS, burada SM, burada SM-də S. Ha, okey, düzdür. Belə bir şeylər. Yəni, əslində burada rahat olar ki, mən belə yazdım. Dördü də fərqlidir. Yəni, sol artıranda belədir, sağa artıranda belədir, çıxanda da bunlar çıxdır. Amma çıxla, sağa artırmaqla çıxmaq oxşardır deyə onun üçün bir dənə funksiya yaza bilərsiniz. Prosto bura plus 1, minus 1 ötürüb kontrol edə bilərsiniz. Bunu sol artıranda da bir dənə funksiya yazıb plus 1, minus 1 ötürüb kontrol edə bilərsiniz. Biraz qısa olsun deyə. Bu əldə də kompleksli olur. O Q kökən vurulsun yenə bir balaca bir konstant var. Buna görə. Blockingdən olan həll bilmirəm necədir. Ona elayla istəsəniz müzakirə edərsiniz. Maraqlı da moda yəni. Düşünməmişəm haqqında. Əslində blockingdən olan həll bəlkə də yəni segment 1-dəki iki nodu birləşdirməyə yaxın həldir. Bəlkə də yəni prosto blokları birləşdirirsiniz ola bilər. Hə, yəni nəyi? M-lər hə, elə də eləmək olar. Okey, ortadakı M-ə fokuslanırsan, sonra qıraqlarındakı o blok üçün SMS-ləri hesablamışsan. O da kombinatorika ilə edir. İçəridən. Aha, əslində onun üçün də bir növbəsində SM, MS-ləri hesablamış olmaq. Hə, o da kombinatorikadır, amma bloklar üçün SM və MS-ləri qabaqcadan saxlasan, daha sadə ola bilər. Bilmirəm, elə eləmisən yoxsa yox. Hə, elə bir şey də eləyə bilərsiniz. O da əslində yenə oxşar ideyadır. Elə bir ki, hər blokda bir M-lərin sayını, bir SM-ləri qabaqcadan hesablasaq, bir də MS-ləri, əslində eyni şeyə gəlir. Daha sonra elə bir ki, bu blokun içində yaranan SMS-lər, bir də SMS-ləri də hesablamaq lazımdır. Blokun içindəki SMS-lər aydındır, özündədir. Bir də blokdan kənarda olan SMS-ləri necə yarada bilərsiniz? Buradan M götürüb S-ləri bu tərəf və bu tərəfdən götürmə halları, bu yandakı S-lərin countları olmalıdır, əlimizdə onları vurmalıyıq bir-birinə. Sonra SM götürüb bu tərəfdən S olan hallar və MS götürüb bu tərəfdən. Ha, elə olanda əslində
Neyse, belə bir şey ola bilər, amma biraz daha sadələşdirmə olsun bunu SMI, MS saxlamadan bəlkə də. Okey. Nəsə sual varmı bu məsələyə aid? Yoxsa keçək. Gəlin Kaya baxaq indi. K məsələsi riyazi bir məsələdir. Riyazi deyəndə məşhur bir puzzle'dır riyaziyyatda bu. Joseph's problem. Və burada deyir ki, biraz fərqli variasiyasıdır deyəsən amma. N dənə adamdır, dairəvi şəkildə düzülüblər və hər dəfə başdan başlayır birinci adamdan. K dənə adamı skip edir, üstündən keçir, növbəti adamı sıradan çıxardır. Və deyir ki, bu prosesi təkrarladığımız zaman hansı sırayla adamlar çıxarılacaq dairədən onu tapın. N belədir, K-da belədir, konstraintlər görürük. Məsələn, 7-2 example-da bu sıra necə alınır? Yazsaq 1, 2, 3, 4, 5, 6, 7-ni buradayıq. K-da 2-dir. 2 nəfəri üstündən atlayırıq. Yəni bunu keçdik, bunu keçdik, bunu çıxartdıq. Ona görə 3 çıxır. Gələn səfər bunu keçdik, bunu keçdik, 2 nəfəri, bunu çıxartdıq, 6 çıxır. Görə düz gəlirmi? Həm düz gəlir. Sonra yenə 2 nəfər keçməliyik. Bu sırada bunu keçdik, bunu keçdik. Bu çıxmalıdır, 2. Bu zaten çıxıb. Yenə bunu keçdik, bunu keçdik. Növbəti 7 çıxmalıdır. Sonra 1-i keçdik, 4-ü keçdik. Növbəti 5 çıxmalıdır. Daha sonra 5 çıxdı, 1-i keçdik, 4-ü keçdik. Təzədən 1 gəldi, 1 çıxmalıdır. Sonda 4 qalanda 4-ün üstünə elə bir şey. K dəfə keçdik, keçdik, keçdik. Elə 4 axırda çıxacaq. Sıra belədir. Bunu sadə şəkildə əslində order setlə həll edə bilirsiniz. Amma daha sürətli həlli var. Yəni Square Trick'dən daha sürətli işləyir. Kompleks olaraq əslində bəlkə də daha pis görünür, amma daha sürətli. Hə, order set iddiasını izah edirəm. Birinci onu izah edəcəm. Çünki o daha sadədir. O hissəyə qədər olan şeyi analiz edib zaten tapmalıyıq. Ümumiyyətlə burada hər dəfə, məsələn, bu sıraya belə baxsaq, düz sıra kimi, yəni çevrədə yox belə, 1, 2, 3, 4, 5, 6, 7 və K var əlimizdə. Kimi çıxardacağımızı necə tapa bilərik? Deyək ki, mən bunları position olaraq sıfırdan indeksləsəm, başda mən hansı pozisiyondayım? Sıfırıncı pozisiyondayım, elədir. Pozisyonum sıfıra bərabərdir. Onda indi çıxardacağım adamın pozisyonunu necə tapa bilərəm? Bunun üstünə K gəlsəm tapa bilərəm. Amma K gəlib bir də ki, N-ə modlayacağam. Nəyə görə? Çünki K çox böyük ola bilər. Yəni bir neçə qrup fırlanıb gəlib hansısa bir adamda dayana bilərəm. Ona görə üstünə K gəlib N-ə modlasam çıxartmalı olduğum adamı mənə verəcək, elədir. Yəni 2-dir burada K, sıfırdayam. Üstünə 2 gəldim, ikinci pozisyonu verir mənə. Amma K birdən 8 olsaydı, nə deməkdir bu? 8 dənə adam skip eləməliyəm. 1, 2, 3, 4, 5, 6, 7, bir də 1-i təzədən skip edib bunu götürməliydim. Yəni əslində 0.8 gəlib 7-yə modlayanda yenə bunu verir 1-i, elədir. Birinci pozisyonu verir mənə. İndi K bizdə 2-dir. Okay, position üstünə K gəlib modlayıram N-ə və bu mənə verir kimi çıxartmalı olduğumu. Bunu çıxartdıq. Bu getdi elə bir. İndi gələn səfər kimi çıxartmalı olduğumu yenə əslində positionum hal-hazırda deyək ki, bu səfər 2-dir mənim, ən son burada çıxartdığım. Onun üstünə yenə K-nı gəlsəm, hə, bu səfər amma artıq ən çıx bir dənə adam qalıb deyə ən çıx 1-ə modlamalıyam. Yəni elə bir ki, bunu çıxartsaq ardıcıllıqdan, amma position olaraq da yerimizi saxlasaq, position olaraq buradayıq. Buradayıq deyəndə əslində buradayıq da. Yəni növbəti adam hal-hazırda burada. Bunu və bunu skip eləyəcək. Və sayda bir dənə az. Elə ki, eyni problemi həll edirik bir dənə daha balaca sayla. Burada biz tapmalıyıq position üstə K mod n-1-cini. Gələn səfər onu çıxardandan sonra tapmalıyıq position üstə K mod n-2-cini və s. Burada neçəncini tapmalı olduğumuzu hər dəfə çıxarda bilirik sekvensdə və bu sekvensi birdən setdə saxlasaq, set hansı ki bizim üçün bunları belə elə bu sırada saxlayacaq, elədir. 1, 2, 3, 4, 5, 6, 7. Set kimi eləsək,
Set kimi eləsək ola bilər ki, positionu 1-dən başlatmaq lazım gəlsin, amma məntiq yəni nədir? Setdə biz nəyi tapmalıyıq? Birinci məsələn position bizə 2 verdisə, setdəki ikinci yerdə duran elementi tapmalıyıq. Yəni sıfırdan indeksli baxsaq. Order setdə dəqiq bilmirəm, ya xatırlamıram necə baxırdı. Əgər sıfırdan baxırsa, okey. İkinci yerdə duran elementi, yəni bunu tapmalıyıq. Bunu da order setin tapmaq üçün hazır metodu var. Order by key. Funksiya adı yadımdan çıxdı da. Hə. Kodda olmalıdır məndə burada. Nə by order? Find by order, hə. Yəqin ki, belədir. Order seti hamısını doldurmuşuq. Daha sonra position üstə k-nı n-y modlamışıq. Hə, S find by order position. Hə, bu da sıfırdan indeksi saxlayır. Yəni position 0 olsa bu bizə ilk elementi tapır. Position 1 olsa növbətini, 2 olsa növbətini. Yəni bizə bunu tapdı və tapıb silirik setimizdən. Siləndən sonra setin ölçüsü bizim istədiyimiz kimi kiçildi və yəni bunu təkrar-təkrar tətbiq edirik. Bu sadədir və ordered setin logenə işlədiyini düşünsək, bu həm ümumi n logendir, düzdür, n logendir, amma konstant faktoru biraz pis olan n logendir. Çünki ordered setin konstant faktoru pisdir. Bu həlli məsələn görə bilərsiniz, məndə ən pis testdə 0,25 saniyə verib. Amma square root triklə olan həll var, hansı ki 0,5 saniyə, 0,05 saniyə verir. Yəni 5 dəfə daha sürətli işləyir. Square root triklə olan həlli necədir? Kimsə düşünüb heç bu məsələnin square root triklə həllinin üstünü? Siz düşünmüsünüz? Okay. Gəlin, blocking tətbiq eləmək lazımdır. Yəni, belə bir şey eləyək. Məsələn, bu example kifayət qədər sadədir, amma bu example üstündə göstərəcəm. Deyək ki, 1, 2, 3, 4, 5, 6 və 7 var əlimizdə. Və gəlin biz bunları 3 ölçülü bloklara böldüm. Axırda bir dənə blok balaca qala bilər. Və mən bunları blokların hər birini vektor kimi saxlayacağım. Yəni sırayla. Birinci blokda bu, üçünü saxladım, sonraki blokda bunu, sonraki blokda bunu və s. D ölçülü bloklar deyək. Bu example-da 3-lü ölçü. Və bayaqki prosesi təkrarlayıram. Yəni position'ım sıfırdan başlayır və hər dəfə neçənci adamı çıxartmalıyam bu sırada, onu necə tapıram? Position'ın üstünə K gəlirəm və modlayıram hal-hazırki size-ına qalan elementdən. Yəni qalan elementdən sayı n-2 dənə. Və tapdım neçənci adamı çıxartmalıyam. İndi məsələn burada məndə çıxdı ki, position 2-dir bu example-da. Mən ikinci adamı çıxartmalıyam. Onda nə edirəm? Birinci vektordan başlayıram və birinci vektordan başladığım zaman nə edirəm? Birinci vektordan başlayıram. Birinci vektordan başlayıram, okey. Birinci vektordan başlayıram. Gəlib position'ıncı yeri tapmağa çalışıram. Buranın positionu sıfırdan başlayır da elədir. Birinci vektorda 0, 1, 2-dir və s. Birinci vektorun size var mənim əlimdə elədir. Size-ı tapa bilərəm. Size nədir? 3-dür. Məndə position nədir? 2-dir. Bu nə deməkdir? Demək, ikinci position sıfırdan indekslənibsə, 3 ölçülü bir array'in içində düşür elədir. Onda demək, elə silməli olduğum şey bu vektorun içindədir, bu blokun içindədir. Amma yox, məsələn, position'ım başqa ədəd olsaydı, ta ki position'ım 4 idisə, onda bilirəm ki, buranın ölçüsü 3-dürsə, bura düşmür. Onda deməli, növbəti blokda neçəncidir? Əslində 4 çıx 3-cü. Növbəti blokun birincisini tapmalıyam, amma sıfırdan indeksli düşünsək. Növbəti blokun ölçüsü də 3-dür. Onda növbəti blokun içində mən birinci tapmalımsa, demək, bura düşür. O da burada, elədir, birinci indeks. Bu mənə ümumidəki 4-cü indeksi verir. Mən hansı elementi silməli olduğumu nəyə tapa bilərəm? Məsələn, birinci bloka baxdım, orada deyilsə, keçdim ikinci bloka baxdım. Məsələn, hansı bir blokun içində olduğunu tapdım. Bunu hansı blokun içində neçənci yer olduğunu n böl d-yə tapa bilərəm. Elədir, əgər blok size d seçmişəmsə, n böl d-dən blokun üstündən ən çox atlam, gedib onu tapa bilərəm. Və o yerini tapandan sonra da indi onu silmək lazımdır. Silmək üçün də prosto o blokdan adi silməklə eləyəcəm. Adi vektordan erase eləməklə. Vektordan erase eləmək o-n-ə işləyir, əgər vektorun size n-dirsə. Burada bizim vektorların size ən çox d-dir, elədir. Ona görə oradan silmək də o-d-yə işləyəcək. Dolayısıyla bir elementin yerini tapıb silməyin kompleksi olacaq n böl d üstədir. Hansı ki d-ni kökən seçsəz, bu o kökən kompleksi verir bizə.
Bu şəkildə hansı bloka düşdüyünü tapıb siləcəm və prosesi bayaqki kimi təkrarlayacağım. Ümumi kompleksimiz ən kökən olacaq. Hətta getdikcə yaxşılaşır, çünki getdikcə blokların ölçüsü də kiçilir. Element sildiyimiz üçün oradan. Konstant faktorun qabağında burada 2də 1, 3də 1 falan da var və daha sadə operationlar eləyirik. Orada setin konstant faktoru böyükdür və blok size da 2-nin qüvvəti seçsəz biraz daha sürətli işləyir. Mən məsələn bu example-da blok size 2048 seçmişdim. N nədir məndə? 2035-dir. 1024 falan da seçsəz yaxşı işləyər. 2048-də məndə kifayət qədər sürətli işləmişdi. Hə? 2-nin qüvvəti seçməyi keçən dərsdə demişdim. Məsələn, blok size-ları 2-nin qüvvəti seçməyi, hə? Hə, bölməyə görə demişdim. Burada çox bölmə eləmirik, amma belə bir şey var burada. Vektorların sayı, bilirsiniz necə böyüyür? Necə böyüyür? Hə. Ona görə 2-nin qüvvəti götürsəz daha yaxşı olacaq. Vektorların sayı lazımsız böyüməyəcək. Məsələn, birdən 2048 əvəzinə 2049 olsaydı blokun ölçüsü, bizim vektorlar 4096-lıq ölçüyə qədər böyüyərdi boş yerə. 2048, yəni 2-nin qüvvəti seçəndə blok sayı, vektorlar elə nə qədər lazımsa o yerə qədər böyümüş olur və daha efficient olur həllimiz elə bir. Biraz. Aha. Ola bilər, olur, bilmirəm. Amma yəni blok sayısı ümumiyyətlə 2-nin ola bilər. Amma o da bəlkə arxada biraz yavaş prosesdir ayırmaq üçün elədiyi, arxada bir konstruktor nəsə işləyir də qurmaq üçün o vektoru, o memorini ayırmaq üçün. O necə işləyir ondan asılıdır. Amma ümumiyyətlə general bu ideyanı özünüzdə məncə tətbiq edə bilərsiniz. Ümumiyyətlə square root trick ilə bağlı məsələlərdə blok sayı həmişə 2-nin qüvvəti seçə bilərsiniz. Bu problem olmayacaq. Niyə? Çünki zaten kök altı, yəni istənilən bir D deyək ki, başqa bir D-nin optimal olduğunu düşünürsünüz, yəni bölünmə olaraq. Ona yaxın olan 2-nin qüvvəti mütləq var da. Yəni ya 2 üstü K biraz aşağısında var, bir də biraz yuxarısında olan var. İkisindən biri yaxındır. Yəni onu götürsəz okey olacaq zaten. Və dediyim kimi bir çox hallarda bölünmə və s. bu tipli şeylərə görə daha da yaxşılaşdırır deyə 2-nin qüvvəti seçmək yaxşıdır. Order setini götürürlər. Kitabxanası mənim kodumda baxaq da mən əzbər əldə yadımda qalmır, amma yəni istifadə edəndə template-dən falan götürür. Belə bir şeylər var nəsə. Hə, yəni bu ikisini yazmayıb, EXT C++ yazında STD-nin özünü də götürür, bunları da götürür. Ola bilər, onu bilmirdim. Hə, elə bir şey də var imiş, daha qısadır. Onu öyrənsəz daha yaxşı olar. Yavaşdadır. Compile time yavaşdadır. Yəni runtime-a təsir eləməz. Bir də buradakı definitionu belə bir şey olmalıdır. Order seti burada using, yəni elə definələmiş ki, rahat istifadə eləyək, yoxsa yazılışı biraz narahatdır belə. Nə? Yazılışını, bu hissənin, bu order setin yazılışıdır da, yəni bu hissənin daha qısa yazılışı deyirsən. Məncə yoxdur, yəni bu şeyin data structure istifadəsi bu şəkildədir həmən. Bunlarda parametrlərdə detallı nə olduğunu bilmirəm. Yəni data structure arxada necə implement olduğunu dəqiq bilmirəm. Şeydir, red black tree-dir də, amma nələr saxlayır, nə edir tam detallı bilmirəm. Buradakı təqlər də onu, yəni bizə lazım olan kimi istifadə eləməyimiz üçün olan təqlərdir. Bəlkə bunun başqa cür istifadələri də var, bu təqlər başqa cür olanda, amma biz adətən kompüter proqramında bu şeyi istifadə edirik. Okay. Digər həllə baxmaq istəsəz, o da sadədir əslində, sadəcə eyni şeydir aslında, o daha qısa olar məncə biraz. Amma nədir? Blok size seçmişik, daha sonra bir dənə blok hələ ki götürmüşük. Əgər ki hal-hazırki blokun ölçüsü blok size satıbsa, təzə bir dənə blok yaradırıq. Yəni qalan növbə elə 2048-ə satsa, təzə blok yaransın, ora artırsın. Və bu şəkildə bloklara yığır ədədləri. Daha sonra position 0-dan başlayır və buradakı modlama prosesi, burada n-dən 1-ə doğru eləmişəm ki, adi elə i-yə modduyum. Hansı position'ı silməli olduğumu tapıram və o position'ın
hansı blokun içinə düşdüyünü burada bloklardan gedə-gedə tapıram. Əgər ki IDX size blok ID-dən böyük bərabərdirsə, böyük bərabər olduğu müddətcə çıxa-çıxa gedirəm. Artıq kiçik olanda bilirəm ki, indiki blokun içindədir. Onda həmən blokun içində IDX nömrəli pozisiyondakı yeri verirəm, ədədi verirəm və onu silirəm həmən blokdan. 45 millisaniyə verib. Bu 5 yox, 50 daha doğrusu. 0,05. Okay. Növbəti yəni holes məsələsi qalıb məncə. Aya baxdıq, C-yə baxdıq. Aya əvvəl baxmışdıq, H-a baxmışdıq, G qalıb. Yəni G-yə kim girişir? Girişməmişsiniz G-yə. Bu 2700 deyil əslində. Çox köhnənin 2700-üdür. Bu hal-hazırda 2200 falan olar. Yəqin 2200, 2300 bəlkə olur. Okey, bu məsələdə nə deyir? Deməli, deyir ki, bir də array var bizdə. Arraydə elementlər verilib və bu elementlər nə deməkdir? Siz ininci pozisiyona gəldiyiniz zaman ininci pozisyondan jump eləyirsiniz i plus i-inci pozisiyona. Yəni i-lər jump məsafəsini göstərir. İndi iki tip query var. Biri ask query'sidir, biri də update'dir. Ask query'sində bizə deyir ki 0 AB, yox bu update'dir daha doğrusu. Update query'sində bizə 0 AB verəndə bu demək ki A-inci pozisyondakı elementi array'ə də A deyib, ona da A deyib, biraz yaxşı deyil amma nəsə. A-inci pozisyondakı elementi B elə deyir. Yəni point update gedir. Və 1A verəndə bizdən nə istəyir? Deyir ki, A-nıncı pozisyondan başlasaq, yəni başda A-nıncı pozisyondayıq. Neçə dənə jump eləyib, gəlib yekunda bu array'in çölünə çıxasıyıq. Aydın məsələ ki, bu ədədlər hamısı müsbət ədədlərdir. Axır jump eləyib, həmişə sağa gedirik deyə, axırda gəlib çölə çıxasıyıq. Neçə jumpa çölə çıxasıyıq və bir də soruşur ki, çölə çıxmazdan əvvəl bu array'dən ən sonuncu hansı yerdən jump eləmişik, o yeri tapın. Example-a baxsaq, example-da nə var? Məsələn, burada birinci 1-1 verir. Burada birinci pozisyondan başlayırıq. Çıxışı nəyə verməliyik? The number of the last hole will visited before having a row and the number of jump. Birinci, axırıncı çıxış olan yeri verəcək, sonra sayı verəcək. Burada birdən başlayanda hara jump eləyir? Növbəti bura jump eləyir. Sonra buradan da 1-dir deyə bura jump eləyir, bura jump eləyir, bura jump eləyir. Sonra bura jump eləyir. Bura jump eləyəndən sonra buradan avtomatik gəlir, bura jump eləyir, elədir. 2 dənə. Buradan da çölə jump eləyir. Ən son çölə 8-dən jump elədi və bu xaric bütün yerlərə gəldik deyə, bütün yerlərdən keçdik deyə 7 dənə yerdə jump eləmiş olduq. Ona görə cavab 8-7-dir. Məsələn, növbəti example-da nə var? 0, birinci yeri update edib 3 eləyir. Təzədən eyni query soruşur 1-1. Amma bu səfər bura 3-dür, düşünün. 3 olanda artıq biz nə edirik? Buradan 1, 2, 3 bura jump eləyirik, elədir. Bir dənə jump, sonra bura 2 dənə jump, sonra bura 3 dənə jump, sonra bura 4 dənə jump, buradan da çölə 5 dənə jump. Yenə 8-dən çıxdıq yekunda, 5 jumpdan amma çıxdıq. Bu şəkildə gedir proses. Bu məsələni square root triklə bir neçə cür həll edə bilərsiniz yəqin ki. Bir də həll ideyası budur ki, belə bir şey saxlayaq. Hər nod üçün, gəlin array bloklara bölək, D ölçülü bloklara və hər nod üçün o noddan başlasaydıq, o nodun olduğu blokdan xaricə ilk hansı yerə jump eləyərdik, onu hesablayaq. Hə, onu da saxlayacaq. İndi ki, məsələn, bu blokun içindəki bir yer üçün nəyi hesablamalıyıq biz? Bu yerdən, bu blokun, ola bilər ki, ilk jumpımız bu blokun içində olsun və ya olmasın. Amma bizə lazımdır, bu blokdan çıxardan ilk hara çıxırıq? Yəni, çıxanda, tutulan gələndə ilk harada, bu blokdan xaricdə ilk hara gedirik? Ola bilər ki, növbəti bloka düşsün. Ola bilər ki, növbəti blok yox, bir neçə blok sonraya düşsün. Fərqi yoxdur bizim üçün. Əsas odur ki, bu blokun xaricində olan yeri tapmalıyıq ilk çıxacağımız. Okey, deyək ki, məsələn, buradır.
Hər nod üçün bunu hesablamalıyıq və daha doğrusu hər position üçün bunu hesablamalıyıq. Və bir də şey hesablamalıyıq. Həmin o nodun özünü və bu noda gələnə kimin neçə dənə jump eləmişik, o sayı hesablayaq gəlin. Yəni hər nod üçün elə nod deyirəm, çünki qrafa oxşuyur biraz ona görə. Hər position üçün bir count i göstərəcək ki, e, jump i göstərəcək ki, mən ininci positiondan başlayıb onun olduğu blokdan çölə ilk hansı yerə çıxıram. Bu əgər tamamən array-in çölüdürsə, ora n plus 1 saxlaya bilərsiniz. Yox, array-in çölü deyilsə, hansı bir position verəcək bizə. Count i-də o yerə gəlmək üçün neçə dənə jump eləyirəm i-dən başlayaraq gedəndə onu saxlayır. Bu iki şeyi hesablasaq əgər və update eləyəndə də bunu update eləyə bilsək əgər, bu hissəsini hələ ki unudaq, cavabı necə taparıq? İndi gəlin görək bu iki şey bizə cavabı tapmağa vəs eləyirmi? Deyək ki, query gəldi, bir hansı ininci position. Nə edərəm mən? Deyərəm ki, ininci positiondan başda, ininci positiondan başda. Əgər ki, mənim jump im n plus 1 deyilsə, fərqlidirsə n plus 1-dən, bu demək ki, mən hələ array-in içindəyəm, çölə çıxmamışam. Çünki axırıncı çölə çıxanda n plus 1 saxlayıram. Onda elə həmən yerə tullan, çünki axırıncı yeri itirmirəm də. Əsas məsələ mənim burada axırıncı yeri itirməməyimdir, bir də sayı saymağımdır. Okey, axırıncı yeri itirməmək üçün bu olduğu müddətcə mən bloku bir dəfəlik tullanacağım. Elə bil ki, cavabımın üstünə, answerın üstünə plus bərabər count i gələcəm. Yəni i-dən tullananda, jump i-yə tullananda olan yerə gedəndəki sayı gələcəm və inib jump i-yə bərabər eləyəcəm. Bu şərt ödəndiyi müddətcə. Və belə olanda mən while deyək də buna. Belə olanda mən nə edirəm? Ən çox əgər blokun ölçüsünü D seçmişəmsə, n bölü D dənə jump eləyəcəm də. Çünki hər dəfə ən azı blokum dəyişirdi ya. n bölü D dəvədən çox jump eləməyəcəm burada hal-hazırda mən. Bu şərt artıq ödənməyəndə hansı ki jump i n plus 1-dirsə artıq, bu nə deməkdir? Demək ki, mən gəlib çıxmağa çalışanda bir noddan başlayanda o blokun öz içindən çıxanda artıq ilk çıxdığım yer şeyin çölüdür. Elə demək onu bir-bir jump eləyə getsəm də olar. Çünki o blokun içindədir də bütün jumplar. Yekun jumpda oradan bütün arraydən çölə çıxır. O hissəndə bir dənə while-dan adi while hal-hazırda i-də isə biz hara jump eləyirik? While i ilə fərqlidir n plus 1-dən deyə bilərsiniz. N plus 1-ə gəlmədiyi müddətcə adi answer 1-1 artıra bilərik. Answer plus bərabər 1 və i-dən hara gedirik? I bərabərdir, i plus ai eləyirik də elədir. Bu şəkildə cavabı hesablaya bilərik. İndi jump və countları necə hesablaya bilərik? O da əslində çətin deyil. Array düzünə gedək, yoxsa tərsinə gedək. Array n-dən 1-ə doğru gəlsək, nəyə görə n-dən 1-ə doğru gəlmək rahatdır? Çünki bir şeydən irəli jump eləyəndə oradan jump elədiyiniz informasiyanı hesablamış olsanız, ondan istifadə edib bunun da jump eləyəcəyi yeri daha rahat tapa bilərsiniz. Çünki jump irəliyə doğru olduğu üçün geridən əvvələ gəlmək daha sərfəlidir burada. Yəni for n-dən 1-ə doğru gəlsək, İndi ininci yer üçün jump'ımızı birinci initially deyəcəyik ki, jump i bərabər olsun nəyə? Elə i plus i-yə, yəni bir dənə jump eləyəndə getdiyimiz yerə. Sonra yoxlayacağıq ki, bu bir dənə jump eləyəndə getdiyimiz yer i ilə eyni blokdadırsa, onda demək bizə lazım olan bu deyil. Onda neynəsin? Əgər ki, eyni blokdadırsa, bunu necə while yox, bir dənə şeyə tapacaq. O birə tapır. Əgər ki, eyni blokdadırsa, yəni i bölünsün b blok sayızdır, bu bərabər verirsə bizə elə jump i-nin jump i böl blok sayızı, demək eyni blokdadır da i ilə jump i. Bu halda jump i-ni bərabər eləyəcəm nəyə? Jump i-yə. Çünki mən artıq jump i özü daha irəlidə olan bir yerdir. Orası üçün və o da bu ilə eyni blokda olan bir yerdəysə, onun üçün daha kənar bloka çıxan yeri hesablamışam ilk. Bunun da zaten gedib ilk çıxacağı yer ora olacaq elədir. Çünki buradan gəlib keçir.
Okey, bu halda jump jump'ye bərabərdir. Yox, bu şərt ödənmişsə zaten çölündədir elə bir dənə. Və hə, count'u necə update edəcəm? Burada count i1'dir. Qoyuram. Amma bu hala girsə count i'mi də belə update edəcəm. Count i də bərabərdir. Count jump i, yəni jump i'dən gedəndə olan count'um üstə gəl 1, çünki bir dənə də jump i'nin olduğu yerə gəlirəm. Bu count'ların hesablanmasıdır bu şəkildə. Update gələndə nə edə bilərsiniz? Update gələndə də sadəcə eyni şey edirsiniz, prosta blokun içində. Deyək ki, o 1'ə deyil, o kökədir. Yəni, block size'ıdır və deyək ki, məsələn, bu blokun içinə düşən bir position update oldu. Bu blokun içinə düşən position update oldusa, nələr üçün cavab dəyişir? Buna cavab. Yox. Bu blokun içində bundan əvvəlkilər üçün cavab dəyişə bilər ancaq. Baxın, kənarda olan bir blok üçün cavab dəyişməyəcək. Çünki kənarda əvvəldə olan bir blokdan olan bir şey bu bloka zaten gəlirsə, onsuz da onun jump i'si bəllidir. Bu blokun içində olan bir yerdir. Bu yerin özü olsa belə. Bu yer dəyişməli, bizim üçün bir şey dəyişmir. Amma bu blokun öz içində bundan sonra olanlar üçün də bir şey dəyişmir. Çünki bu təsir eləmir. Amma bu blokun içində bundan əvvəl olanlar üçün dəyişə bilər, əgər onlar hansı ki bura gəlirdisə kullanış proses ərzində. Öndə onları da bilmirik deyə prosta buranı proses edib təzədən hesablaya bilərik bir də. Demək ki, bir də bu positiondan başlayıb bu position düşdüyü blokun əvvəlinə qədər olan şeyi təzədən hesablayasaq bir kurum. Eyni yuxarıdakı qayda ilə bu iki şeyin. Eyni bu kod yazılacaq orada. Prosta forumuz bu positiondan bu blokun əvvəlinə qədər gedəcək. Okey, belə. Yəni ümumi həllimiz də olur o kökən. Hem köken. Eğer ki size'ı köken seçecek. Başa düştü həlli. Okay, nəsə sual var mı? C++ var. C++'la bağlı. Ver görək bildiğimiz bir şey. String'i metalı var. String'i? Char array'ini yoksa string'i? String'i olur mu ki scanf'den okumaq? Dəqiq bilmirəm. String C++'dır. Yani scanf C''dən. Yəni, stringlərlə yəni C-outla işləyir. Məncə şeylə scanf printf'lə işləmir string. Char array oxumalısan stringin əvəzinə. Mənim bildiyim belədir də dəqiq bilmirəm amma belə olmalı. Əvəzində char tutaq ki max, yəni stringin ölçüsü max ola bilərsə s-max qoysan char array kimi belə oxuya bilərsən. Scanf faiz s ampersanda ehtiyac yoxdur burada. Çünki array'in adı özü adresi bildirir. Array'dir də bu char array'dir. Belə oxuya bilərsən char array kimi. Amma belə də eləsən, məsələn, üstündə bir çox string metodlarını falan tətbiq edə bilməzsən char array'inin. Çünki onlar stringə aiddir, char array'inə aid deyil. Amma bəzən lazım gəlir bunu istifadə etmək, sürət falan məqsədi ilə, amma az hallarda lazım gəlir. Yəni IOSpace falan istifadə edirsənsə, syntype və s. bu şeyləri string kimi işlətmək, char array kimi işlətməkdən çox yavaş olmur adətən. Çox spesifik hallarda lazım gələ bilər belə eləmək. Amma başqa metodlar da var sürətli oxumaq üçün. Əgər məqsədin sürətli oxumaqdırsa stringi. GetLine falan var, bilmirəm, biraz sürətli işləyə bilər. Sonra char by char oxuya bilərsən, o da sürətli işləyir. GetChar metodu var. GetChar. Hələ sürət üçün, adətən scanner'i sürət üçün işlədirlər, inputu sürətli eləmək üçün. Yəni, onun üçün də deyirəm ki, başqa metodlar da var, eləyə biləcəyin. Char by char oxuya bilərsən və s. String götürüb, amma belə oxumuşdu. Ola bilər, dəqiq bilmirəm. Ola bilər. Bu yazılış char array üçündür, amma string üçün də işləyirmi dəqiq bilmirəm. İşləyirsə belə yazılış bu cürdür yəni. Okey, gələn dərs üçün nə edə bilərik? Bir neçə alternativimiz var. Bir, ağlıma gələn alternativ odur ki, DP13 məsələləri qoya bilərəm. İkinci ağlıma gələn alternativ odur ki,
köhnə EJOY məsələləri eləyib müzakirə edə bilərik. Üçüncü bir alternativ o idi ki, bu dərs sizə try keçib try məsələləri qoyum, amma onu keçmədik. Amma try keçməyimi istəyirsə gələn dərslərdə deyə bilərsiniz, gələn dərslərdə keçə bilərik. Bunların arasında hansını çox istəyirsiniz? Bu dəqiqə DP13 və EJOY məsələləri qoya bilərəm. Try-ni gələn dərs keçə bilərim, hə? Gələn dərs keçə bilərəm. Gələn dərs ya da o bu dərs. Baxır gələn dərs ki, işimiz nə qədər çəkəcək. Okey, bu dərsləri bitirən kimi bir dənə try keçərik. Onda bu dərsdə okey, DP13 ya da ki, EJOY məsələləri verə bilərəm. Gələn dərs onları müzakirə edin. Nə istəyirsiniz? EJOY verin. Hansı ilk ilin məsələlərini məsələn verə bilərəm müzakirə eləməyə. Qarışıq özümün işlədiklərimdən sala bilərəm də. Yəni var qarışıq özümün işlədiklərim, amma bütün illəri işləməmişəm. İşlədiyim illərdən sala bilərəm və bir də tapa bildiklərim. Amma Oruzda Vicajda qoymaq çətindir deyə əslində hansı ili işləmək şeydən rahat ola bilər. Yeolimpdə məncə sırf illəri şəklində var, kontest kimi. Amma görə mix yox, o cür işləsəz daha rahat ola bilər. Bilmirəm, əgər məsələn 2017-nin D1-ini işləməmişsinizsə, işləyə bilərsiniz, gələn dərs müzakirə edə bilərik və ya D2-ni. Onlar nisbətən asandır. Məsələn, 2018-in D1, D2-ləri full işləməyə çətindir. Məsələn, mən onları full işləməmişəm hamısını, amma oradan elədiyim 2-3 məsələ var. Okey, əgər 2017 kimi işləyib, işləməmişsiniz, onda gəlin 2017 D1-i işləyin gələn dərs üçün Yeolimpdən və 2017 D1 məsələlərinə baxarıq. Hə? Okey, ola bilər. Compiler'dan və yaxud versiyasından asılı olaraq da ola bilər. Bəlkə C++-ın yeni versiyalarında onu düzəldiblər və Ömər deyir ki, məndə işləyir, debugging verirdi. Ola bilər yeni versiyalarda işləyir, amma dəqiq bilmirəm. Belə.